Hər vaxtınız xeyir olsun, əziz həmvətənlər. Həftə ərzində ölkəmizdə və dünyada baş verən ən mühüm olayların icmalına keçid alırıq. Rusiyada müxalifət lideri Navalnin həbsinə yönəlik kütləvi etiraz aksiyaları ardıcıl olaraq davam etdiyi bir dönəmdə əslində dünya mətbuatının və dünya ictimaiyyətinin diqqəti Rusiyada Navalnin bildiyiniz kimi əvvəllər zəhərlənməsi, sonra Almaniyada müalicə aldıqdan sonra ötən həftəki verilişimizdə də Navalnin Moskvaya dönüşü ilə bağlı biz tamaşaçıların diqqətinə bir sıra məsələləri çatdırmışdıq və bu həftə də Navalnin həbsinə etiraz olaraq kütləvi şəkildə həm Moskvada, həm Peterburqda, o cümlədən Novosibirskdə və Rusiyanın digər ərazilərində minlərlə insan etiraz aksiyalarına qatıldı. Bu etiraz demək olar ki, əhatə dairəsinə görə Rusiyada bütün ictimaiyyətin diqqətini cəlb elədi. Tək Rusiya ictimaiyyətini deyil, dünya mediasının, dünya ictimaiyyətinin də diqqəti Rusiyada baş verən proseslərə yönəldi. Rusiya polisinin qəddarlıqla yatırmağa qalxışdığı bir ərəfədə etirazçıların da dirənişi aydın şəkildə biruzə verirdi. Hətta polis zorakılığına qarşı, nümayişçilər arasında da polislərə qarşı bu qəddarlıq aksiyalarını, qəddarlıq addımlarına qarşı daha ciddi etirazlar diqqəti cəlb etdi. Və bundan başqa həm də Rusiyanı bürüyən bu etiraz dalğası, yəni inqilab qorxusu əslində hakimiyyəti, Rusiya hakimiyyətinin özünü də həddən artıq sirkələmiş oldu. 2000-ə qədər adam, 2000 adam həbs olundu bu etiraz aksiyaları prosesində və bu görünməmiş bir həbs idi, çox geniş miqyaslı bir həbs idi və lakin bununla yanaşı demək, Navalnin çəkdiyi Putinin sarayı filmi də çox böyük izləyicilərin böyük marağına səbəb oldu və ardınca da həm də Vladimir Putin demək, təcili olaraq bu olaylarla bağlı iclas çağırmalı oldu. Və digər bir xəbərimiz də prezidentin demək, sərəncamı ilə Aydın Kərimovun Şuşa rayonunda prezidentin xüsusi nümayəndəsi təyin edilməsi ilədir bağlıdır. Və biz bu və ya digər məsələlərlə bağlı biz daha geniş məlumat verəcəyik irəliləyən dəqiqələrdə və hal-hazırda demək, bizimlə telefon bağlantısında Atlas Araşdırmalar Mərkəzinin rəhbəri tanınmış politoloq Elxan Şahinoğludur. Elxan müəllim, axşamınız xeyir. Hər vaxtınız xeyir. Rasim bəy, sizi və izləyicilərinizi salamlayıram. Təşəkkür edirik. Elxan müəllim, bilirik ki, bu həftə, yəni xüsusilə Qarabağ bölgəsində yeni hadisələrlə yadda qaldı, həm də dünya miqyasında bir sıra proseslərlə yadda qaldı. İlk olaraq istərdim ki, demək, azad edilmiş ərazilərdə ilk olaraq Şuşa rayonunda prezidentin xüsusi nümayəndəsinin təyin edilməsinə necə qiymətləndirirsiniz? Bilirsiniz ki, işğaldan azad olunmuş ərazilərdə prezidentin demək, ilk olaraq xüsusi nümayəndəsi məhz Şuşa şəhərində, Şuşa rayonuna təyin edildi. İkinci sualımız isə demək, beynəlxalq miqyasda İranın xarici işlər Naziri Məhəmməd Cavad Zərifin bölgəyə, regiona səfəri və Azərbaycan Prezidentinin təklifi olan altılıq formatda Qarabağda sabitliyin təmin edilməsi, yəni bu altılıq format, bu Qarabağda sabitliyin təmin edilməsini hansı töhfələr verə bilər? Bununla bağlı, buyurun. Rasim bəy, işğaldan azad olunan bütün rayonlar, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Kəlbəcər, Latınya, bütün rayonlar bizim üçün əzizdir və müqəddəsdir. Şuşanın özəl yeri var. Niyə? Çünki Şuşa qeyd edildiyin kimi Azərbaycanın həm mədəniyyət mərkəzidir, həm də strateji önəmə sahibdir. Digər tərəfdən Dağlıq Qarabağın içidir.
Azərbaycan ordusu böyük zəfər qazandı qələbə ilə. Şuşaya faktiki əliyalım dırmaşdı bizim hərbçilər. Bıçaq və tapancalarla topu, tüfəngi olan düşməni məğlub etdi. Strateji bir yerdir. Şuşa orada xeyli də şəhid verdi. Bu mənada Şuşa strateji əhəmiyyətli də bizim üçün vacibdir. Ona görə də Şuşanı yenidən qurmaq, infrastruktur çalışmaları sürətləndirməyə ehtiyac var. Həm də bu səbəbdən ki, bu il iki mötəbər tədbir keçiriləcək Şuşada. Vagif Poeziya günləri, Xarı Bülbül Musiqi Festivalı. Ona qədər də bütün infrastruktur çalışmaları sonra çatdırılmalı. Çünki xaricdən qonaqlar gələcək. Məhz bu məqsədlə Füzulidən alternativ yol çəkilir və havalimanı tikilir. Bu demək deyil ki, biz digər yoldan və digər havalimanından gələcəkdə istifadə etməyəcəyik. Çünki ömür boyu mənim özüm də valideynlərimlə Ağdam Əsgəran istiqamətindən Şuşaya qalxmışıq. Daha qısa yoldur. O yoldan da biz gələcəkdə istifadə edəcəyik. Füzuliyə alternativ yol çəkməsi o demək deyil ki, bu yoldan biz istifadə etməyəcəyik. Və yaxud Xocala havalimanı, Xankəndi havalimanı, düz ermənilər onu yenidən qurdular, təmir elətdilər. Amma gələcəkdə biz o havalimanı da nəzarətə götürüb, oradan da istifadə edəcəyik. Ona görə dövlət başçısı Şuşaya xüsusi nümayəndə təyin edən onun qarşısında ciddi tapşırıqlar qoydu ki, Şuşada bütün işlər sürətləndirilməlidir. Və mən hesab edirəm ki, gələcəkdə Şuşada bizim güclü bir hərbi qarnizonumuz olmalıdır. Çünki ermənilər məğlub olsa da hiyləgərdirlər və revanşist əhval-ruhiyyədə yaşayırlar bir hissəsi. Ona görə Şuşanı biz azad etsə də Şuşanın mühafizəsini gücləndirməliyik. O ki, qaldı sizin ikinci sual, üzr istəyirəm, ikinci sual, İran Xarici İşlər Nazirinin səfəri ilə bağlı idi. Bəli. Rasim bəy, müharibə başlayanda İranla bağlı bizim ciddi suallarımız var idi. Dövlət başçısı İlham Əliyev də bir neçə dəfə çıxışında qeyd etmişdi ki, Rusiyanın hərbi yükləri Qazaxıstan, Türkmenistan və İran hava sahəsi üzərindən Ermənistana çatdırır. Bu dövlət başçısının mesajı idi. Bundan sonra artıq bu yüklərin həm Qazaxıstan, həm də İran üzərindən çatdırılması ortadan qaldırıldı. Və tam əksinə İranın siyasi xadimləri, dini lideri və onun ətrafındakı müşavirlər Azərbaycanın ərazi bütövlüyünü birmənalı şəkildə dəstəklədilər. Və dedilər ki, Dağlıq Qarabağ Azərbaycana məhsul. Yəni, siyasətlərini ciddi şəkildə korrekt etdilər ki, bu da bizlər rahatlıqla, biz bunu rahatlıqla qarşıladıq və müsbət hesab etdik. Məhz bunun nəticəsidir ki, müharibədən dərhal sonra Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov ilk xarici səfərini İrana etdi. Bundan bir neçə gün sonra Baş Nazir Müavini Şahin Mustafayev də İrana səfər etdi və nəticədə İranın Xarici İşlər Naziri bölgəyə səfərini Azərbaycandan başladı. Və nə dedi Azərbaycan Prezidenti ilə görüşdə? Dediyi kimi xatırlatmaq yerinə düşər. Bəli. Sizi və Azərbaycan xalqını qələbə münasibəti ilə təbrik edirəm. Halbuki müharibədən öncə İran rəsmiləri bizə nə dedilər? Güya Dağlıq Qarabağ münaqişəsi müharibə yolu ilə həlli yoxdur, danışıqlar olmaz. Amma bəli, biz qalibin, güclü və İran qalibin və güclünün yanında olmaq istəyir. Və bu mənada Azərbaycan xalqı təbrik edildi. Aydın idi ki, mən bunu ehtimal edirdim ki, Zərifi İrəvana gələndə əlbəttə ki, bu sözləri təkrar etməyəcək. Amma Azərbaycanda Bakıda dediyi sözlər tərcümə olundu və Ermənistanda bu mesajı artıq aldılar. İkinci bir istiqamət də müharibə bitdikdən sonra bizim qarşımıza iki hədəf dayanır. Bəli. Bir, yerdə qalan separatçıları təşkilat etmək, Dağlıq Qarabağdakı ermənilər Azərbaycan qanunlarını qəbul etməli, pasportlarımızı daşımalıdır. Bu bizim əsas hədəflərdən biri olmalıdır. Bəli. İkinci istiqamət də dağıdılmış bölgələrin yenidən qurulması. Bizi bu ildən başlayaraq biz böyük quruculuq işlərinə başlayırıq. Amma bu quruculuq işlərinə başlayarkən biz dost dövlətlərin şirkətlərini də dəvət edirik. O dövlətlərə ki, müharibə günlərində Azərbaycanın yanında olda dəstək verilir. Hazır dövlətlərdir. Birinci növbədə Türkiyə, bəli, Pakistan, İranın özü, məsələn, Zərifi də bunu dedi ki, deyir ki, şirkətləri iştirak etsin və dövlət başçılığına razılığını verdi İlham Əliyev. Ukrayna, Gürcüstan və Avropa dövlətlərindən istəyənlər var. İtaliya və Böyük Britaniya. Fransadan fərqli olaraq İtaliya və Böyük Britaniya Azərbaycan ərazi bütövlüyünə dəstək ifadə etdilər. Və bunun nəticəsidir ki, müharibədən sonra İtaliyadan iki nümayəndə heyəti gəldi Bakıya, Ağdamda oldular. Böyük Britaniyada həmçinin BMT Təhlükəsizlik Şurasının 4 daim üzvü Azərbaycan əleyhinə bir sənəd hazırlayanda 5-ci daim üzv Böyük Britaniya veto hüququndan istifadə etdi və imkan vermədi ki, Azərbaycan əleyhinə hansısa bir qətnamə qəbul edəcək. Üstəgəl bu günlərdə Böyük Britaniya Azərbaycandakı səfiri, o da Azərbaycan xalqını qələbə münasibətlə təbrik edir. Demək gələcəkdə Böyük Britaniya şirkətləri bizim rayon və şəhərlərin ikincisində iştirak edən bilərlər. Böyük Britaniya Azərbaycanda enerji maraqları var. İtaliyanda enerji maraqları var. Çünki qazımız artıq İtaliyaya nəql olunur. Bu baxımdan bizim dostlarımız az olmadı.
İrana gəldikdə, bəli, biz İran üçün də, İran şirkətləri üçün də qapıları açırıq. Düz İranın Ermənistanla da əlaqələri var və bu zaman-zaman bizdə suallar da olur. Amma İran artıq anlamalıdır ki, Cənubi Qafqazın açar dövləti Azərbaycandır. Azərbaycan əməkdaşlığından ciddi şəkildə faydalanmaq olur. Bu mənə də düşünürəm ki, İran artıq siyasətini bir qədər korrektə edib. Bu gün də Zərifi Ankara'daydı. Mövlud Çavuşoğlu ilə Türkiyə Əlimkarı ilə görüşdü. Və orada elan edildi ki, yaxın günlərdə üç tərəfli nazirlərin də görüşü olacaq. Azərbaycan, İran, Türkiyə. Rəcəb Tayyip Erdoğan Türkiyə Cumhurbaşqanı Bakıda olanda sonuncu dəfə bəli. Azərbaycan Prezidenti ortaq mətbuat konferansı dedilər ki, qatılıq formatı yaradılmalıdır. Baxmayaraq ki, Azərbaycan müharibədə böyük qələbə çalıb, biz əlimizi uzadırıq Ermənistana ki, siz də bu regional layihələrdə iştirak edə bilərsiniz, sərhəddə də açsın. Amma bir sadə şərtimiz var. Sadə şərtimiz. Azərbaycan ərazi bütövünü tanıyın. Azərbaycan ərazi planına baş çetin, Dağlıq Qarabağ Azərbaycan ərazi kimi tanıyın. Bundan sonra əməkdaşlıq mümkündür. Bu, altılıq formatında 5 ölkə əməkdaşlığa hazırdır. Azərbaycan, Türkiyə, Rusiya, İran, Gürcüstanda müsbət rəyi var. Baxmayaraq ki, Rusiya ilə müharibə edib 2008-ci. Bir qalır Ermənistan. Ermənistan çox müqavimət göstərə bilməyəcək. Niyə? Çünki yanvarın 11-də Moskvada liderlərin görüşündə qərar verildi ki, kommunikasiya xəttləri açılsın, dəhlizlər açılsın. Və martın 1-nə kimi vaxt qoyuldu ki, hökumətlər açıq komissiya hansı ki, sabahda toplanacaqlar yanvarın 30-da. Martın 1-nə qədər liderlərə plan ortaya qoymalıdır və Ermənistan məsələni uzada bilməz. Doğrudur, Ermənistan revanşist əhval-ruhiyyədə müəyyən cəmiyyəti bir revanşist əhval-ruhiyyədədir. 100 ildə bizə qarşı həmişə arxadan zərbə vurur. 1905, 1918, 1987. Amma anlamalıdırlar ki, iki böyük qonşu, 10 milyonluq Azərbaycan və 83 milyonluq Türkiyə ilə düşmənçilik bu ölkəni uçuruma aparır. Anlayanlar var içərilərində. Levon Tırpıdərisə iki prezidenti anlayırdı, amma onu devirdilər. Jirar Lebaridən müşaviri də anlayırdı. Və bu günlərdə bir neçə oradan da müsbət, belə deyək, səslər gəlməyə başlayıb ki, nazirlərindən biri deyib ki, Azərbaycan və Türkiyə bazarlarından istifadə etməyə lazımdır. Biri deyib ki, Azərbaycanla diplomatik münasibətlər qurmalı. Amma hələ ki, Ermənistan hazırda məğlubiyyətin həzm etmə dövrünü yaşayır. Buna görə də hələ tam rahatlıqla Azərbaycanla əməkdaşlığı hazırdır. Çünki təxribatda da açıq aşkar davam edir, Rasim bəy. Məsələn, Xocavənddə gətirib faşist Qaragen Nicdəyə heykəlini qoydular. O Qaragen Nicdə ki, əsas şüarı buydu ki, ermənin bir günü də Türkiyə qarşı mübarizəsiz keçməməlidir. Bunu başqa cür də oxumalıdır. Ermənin bir günü də Türkiyə öldürmədən keçməməlidir. Yəni bu təxribatlar da çox təəssüf ki, davam edir. Təşəkkür edirəm. Başqa bir tərəfdən Ermənistan biri var ki, siyasi dairələr, məsələn, revanşist, millətçi siyasi dairələr. Ancaq biz müşahidə edirik ki, Ermənistan cəmiyyətinin özündə bir erməni xəstəliyi, revanşizm xəstəliyi hökm sürür. Yəni, bu, belə deyək, sağalma ya müalicə mərhələsində bəzi addımları ola bilərmi ki, məsələn, o altılıq formatına daxil olan dövlətlər də xüsusilə Rusiyanın Türkiyədən xahiş etməsi ki, bir qədər ləngimə məsələsi. Çünki bu dəlilik xəstəliyi səviyyəsinə çatmış Ermənistan cəmiyyətinin bir qədər o nokautdan ayılıb ağlı başına gəlməsinə qədər bir prosesi cəlb eləyəcəkdir. Necə bilirsiniz, bu yəni vaxtın uzanması bir qədər, belə deyək, hansı tərəfin xeyrinə, revanşizmin yoxsa Ermənistan cəmiyyətinin özündə sağlam düşüncə, az da olsa sağlam düşüncənin üstünlük təşkil etməsinə səbəb ola bilər? Rasim bəy, bu günlərdə çap olunan kitabında, yəni Dəmir Yumruq kitabında da mən vurğulamışam ki, Paşinyanın müharibədən sonra, belə deyək də, hakimiyyətdən uzaqlaşdıra bilərdi. Amma alınmadı. Üç yolu vardı. Parlamentdə alınmadı. Çünki Paşinyan orada partiya səs çoxluğuna malikdir. Meydanlarda alınmadı. Çünki müxalifət meydanlara çox adam yığamadı. Hər bir çevrilişdə alınmadı. Paşinyan indi hakimiyyətini davam etdi və son açıqlamaları da göstərir ki, öz güvəni artıb. Düzdür, Paşinyan keçmişdə ən böyük elə təxribatçı özü idi. Şuşaya gəlirdi, yallı oynayırdı, şərab içirdi Şuşada. Parlamenti Şuşaya köçürmək istəyirdi separatdan. Təxribatda açıqlama verdi ki, Qarabağ Ermənistandır. Amma böyük məğlubiyyət üzrəşdi, böyük yumruqla üzrəşdi. İndi düşünmək olar ki, bəlkə o reallığı anlayır. Reallığı anlayır, amma cəmiyyəti buna inandırmaq ona çətin olacaq. Məsələn, bu günlərdə parlamentin çıxışında nə dedi? Ona Şuşa ilə bağlı sual verdi. Dedi ki, nə Şuşa salmışdı? Şuşanın əhalisinin 90% Azərbaycanlıdır. Yəni, etiraf etdi ki, Şuşa heç zaman ermənilərin olmayıb. Orada Azərbaycanlılar yaşayıb, ora bir iddia edə bilmək. Yəni,
Bir çox anlayır, reallığı anlayır. Və anlayır ki, Azərbaycan və Türkiyəyə düşmənçilik onları məhv apar. Amma siz də doğru qeyd edirsiniz. Yəni, erməni cəmiyyətin bunları 100 ildə xəstələndiriblər ki, Azərbaycanlı türklər, türk millətlər bizim düşmənimiz o. Onları öldürməliyik. Bax, Qaregin Nijneyin heykəlində ona görə gətirib bizim torpaqlarda bu təxribatı törədilər. Heykəli qoyub və mən düşünürəm bu heykəl, əgər Rusiya Ermənistan'a başa salıb o heykəli götürməsə biz o heykəli dağıtmalı olacağıq. Rusiyaya gəldikdə, əslində Ermənistan ağası Rusiyadır. Bəli. Rusiya anlatsa ki, Ermənistanı biz əməkdaşlığa başlayırıq. Çox da böyük etiraz edənməyəcək Ermənistan hakimiyyəti və cəmiyyəti. Çünki Rusiya əleyhinə gedənməyəcək. Məsələn, o 10 noyabr bəyanatı ermənilərin çoxunun xoşuna gəlmir. Amma artıq deyirlər ki, biz bu bəyanatdan kənara çıxa bilmərik. Müxalifət də deyir, daşnaqlar da deyir. Çünki niyə? Çünki bilirlər ki, qarşılarında Rusiyanı görəcəklər. Çünki Rusiya bu bəyanatda çox maraqlıdır. Tamam, 11 yanvar bəyanatda həmçinin. Yəni, bəli. Rusiyadan çox şey atılır. Rusiya, Ermənistan cəmiyyətini, Ermənistan hakimiyyəti anlatmalıdır ki, müharibə də arxada qaldı. Artıq reallıqları qəbul edib, Dağlıq Qarabağ Azərbaycan ərazisi kimi tanıyıb, bəli. Artıq əməkdaşlığa biz başlamalı. Əməkdaşlıq hamının xeyrinə. Bunu erməni cəmiyyətinə ruslar gərək anladalar. Tamamilə doğrudur. Təşəkkür edirik Elxan bəy. Rica edirəm, mən təşəkkür edirəm. Həm də yeni kitabınız, Dəmir Yumruq kitabınızın satışa çıxa, belə deyək, tamaşaçılara təqdim olunması münasibəti ilə də sizi təbrik edirik. Çox sağ olun. Yəni belə kitabların bizim oxucuların çox ehtiyacı var. Onu xatırladım ki, Rasim, kitabım pulsuzdur. Rayonlardan da kim istəyir, poçt vasitəsilə göndərəməyə. Yevlaqdan hansı qardaş babadılar, kitabımı istəsələr, ünvanlarını mənə yazsınlar, poçtla ödənişsiz şəkildə kitablarımı onlara göndərə bilərəm. Təşəkkür edirik, çox sağ olun. Sağ olun. Belə, əziz tamaşaçılar, xatırladım ki, bizimlə telefon bağlantısında politoloq Elxan Şahinoğlu idi. Növbəti xəbərimiz həftənin ən mühüm xəbərlərindən, yəni yerli xəbərlərindən biri Xırdalan şəhərində baş verən qəza ilə bağlıdır. Demək, Xırdalan şəhərində 27-ci məhəllədə partlayış baş vermişdi, köhnə 2 mərtəbəli yaşayış binasında və bu partlayış nəticəsində uçqun olubdu və dağıntılar altından Fövqəladə Hallar Nazirliyinin qəza xilas etmə qüvvələri tərəfindən 6 nəfər şəxs xilas olunub, lakin çox təəssüflər olsun ki, 2 nəfər şəxs, biri uşaq olmaqla 9 yaşında Fatimə adlı qız uşağı bu faciəvi qəzada həlak oldu. Hal-hazırda da qəza ilə bağlı bir sıra demək, araşdırmalar aparılır, ilkin olaraq qaz sızması ehtimalı var idi. Lakin bununla yanaşı, hətta qaz balonunun partlaması ehtimalı da irəli sürülür. Əslində, demək, bu cürə fəlakətlərin, bu cürə qəzalardan insanları xilas etmək üçün dövlət orqanları, Fövqəladə Hallar Nazirliyinin xilas etmə qüvvələri səfərbər olmaqla yanaşı, həm də marifləndirmə işinin bu sahədə çox böyük əhəmiyyəti var və hal-hazırda da bildirilir ki, əhali birinci növbədə öz həyatının təhlükəsizliyi üçün o verilən tövsiyələrə, edilən müraciətlərə və marifləndirmə işinə diqqətlə yanaşmalıdırlar və öz həyatlarını təhlükə altına atmamalıdırlar. Növbəti xəbərimiz isə bayaq qonağımızın da qeyd etdiyi çox mühüm xəbər. Yəni, beynəlxalq səviyyədə İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərifin bölgəyə səfəri ilə əlaqədar olmuşdu. Əslində, bu səfər, demək, Azərbaycan ilk olaraq Zərif Azərbaycana səfər etdi və Azərbaycan, Rusiya, Ermənistan, Gürcüstan və nəhayət Türkiyəyə səfər etdi. Və bu səfərin, demək, gedişində Məhəmməd Zərif Cavadın Lavrovla görüşü də diqqəti cəlb etdi. İranın, belə demək mümkünsə, qəfildən, yəni bu səfərlərə başlamasının fonunda əslində belə izah etmək olar ki, İran kənarda qalmaq istəmir. Azərbaycanın 44 günlük müharibədə əldə etdiyi qələbədən sonra region dövlətlərinin artıq Qarabağın iqtisadi inkişafına dair layihələrdə iştirak arzuları
İranı da bir növ cürətləndirdi ki, İran bayaq qonağımızın da dediyi kimi öz xarici siyasətində bəzi korrektələr etsin. Digər bir xəbərimiz prezident fərmanı ilə demək prezident aparatında işlər idarəsinin müdürü Oktay Şahbazovun uzun müddət işləyirdi, vəzifəsindən azad edilməsi və onun yerinə Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadənin təyinatı ilə bağlıdır. İctimaiyyətdə bir sıra fikirlər dolaşır. Əslində, belə demək mümkünsə, Ramin Quluzadənin bu vəzifəyə təyinatından sonra onun yerinə Nəbiyev, Rəşad Nəbiyev təyin edildi. Bu kadr dəyişiklikləri yəqin ki, növbəti islahat proseslərində öz nəticəsini göstərəcəkdir və əsasən rabitə və yüksək texnologiyalar sahəsində Azərbaycanın hələ bundan sonra görəcəyi işlər çoxdur və açığın deyək ki, bu sahədə axsamalar həddən artıq idi. Digər bir xəbərimiz isə İtaliyanın baş naziri Giuseppe Conte'nin istifa verməsi ilə əlaqədardır. İtaliya bildiyiniz kimi İtaliyada baş verən proseslər Azərbaycan ictimaiyyətinin də diqqətindədir və artıq İtaliyanın prezidenti yeni baş nazir seçkisi üçün parlamentə təkliflər ünvanlayıbdır. Giuseppe Conte'nin istifası belə demək mümkünsə əslində İtaliyada hökumət böhranının nəticəsi olaraq dəyərləndirilir. Digər bir xəbərimiz isə qardaş ölkə Türkiyə ilə əlaqədardır. Rəcəb Tayyip Erdoğan'ın Təhlükəsizlik Şurası iclasını keçiribdi. Təhlükəsizlik Şurasının iclası qapalı keçirilməklə yanaşı bəzi məqamlar artıq bəllidir. İclasda Qarabağdakı mövcud vəziyyət müzakirə edilibdi və bu bununla yanaşı o cümlədən partiya toplantılarında da Qarabağla bağlı qardaş ölkənin liderinin dəfələrlə Azərbaycanın yanında olduğunu bəyan etmiş və Qarabağın işğaldan azad edilməsində Türkiyənin hər tərəfli əsasən mənəvi dəstəyi Azərbaycan üçün çox böyük önəm daşıyır. Başqa bir xəbərdə həm də Milliyyətçi Hərəkat Partiyasının lideri Dövlət Baxçalının Şuşada 9 illik məktəb tikintisi layihəsi ilə bağlıdır ki, bu layihə Azərbaycan və Türkiyə dövlət başçıları tərəfindən qəbul olunubdur. Çox alqışa layiq bir təşəbbüs oldu bu. O cümlədən Türk dünyası üçün çox uğurlu bir nümunədir. Çünki Şuşa Azərbaycanın mədəniyyət mərkəzi olaraq Şuşanın iqtisadi, hər tərəfli inkişafı üçün ilk öncə demək, həm qardaş ölkələrdən, həm də bizim ictimaiyyətdən və dövlətimizdən buna dəstək mühüm önəm daşıyır. Və növbəti xəbərimiz yanvar ayının 23-də Nigeriya sahillərində Liberiya bayrağı altında üzən Mozart adlı Türkiyə şirkətinə məxsus ticarət gəmisinə dəniz quldurlarının hücumu nəticəsində öldürülən Azərbaycan vətəndaşı Fərman İsmailovun cənazəsi bu həftə Azərbaycana təhvil verildi. Bu əslində dəniz quldurlarının etdiyi cinayət beynəlxalq birliklərin, beynəlxalq təşkilatlarının da diqqətini cəlb edib ki, yəni artıq 21-ci əsrdə belə bir hadisənin olması bu beynəlxalq hüquq qaydalarının açıqca pozulmasıdır və buna qətiyyən yol verilməməlidir. Xüsusilə dəniz sularında, konkret olaraq dəniz sularında məsuliyyət daşıyan ölkələrin demək, məsuliyyətləri burada çox önəm daşıyır. Xatırladım ki, həlak olan həmvətənimizin cənazəsi Siyəzəndə torpağa tapşırılıbdır. Və demək, həmin gəminin artıq geri alınması ilə bağlı da
müsbət artıq irəliləyişlər qeyd olunur. Bugün Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu da bu yöndə artıq müsbət addımların atıldığını və demək dəniz quldurlarının əlində olan girovların artıq azadlığa buraxılacağının tezliklə həyata keçiriləcəyini bildirdi. Daha mühüm və digər bir xəbərimiz Azərbaycan, Rusiya, Ermənistan baş nazirləri müavinlərinin sabahları Moskvada görüşü ilə bağlıdır. Bildiyiniz kimi Azərbaycan baş nazirinin müavini Şahin Mustafayev, Rusiya baş nazirinin müavini Overçuk və Ermənistan baş nazirinin müavini Qriqoryan demək Cənubi Qafqazda nəqliyyat əlaqələrinin qurulmasını müzakirə etmək üçün görüşəcəklər. Əslində bu görüşün mahiyyəti ondan ibarət ki, ilk növbədə işğaldan azad olunmuş torpaqlarda, Qarabağ torpaqlarında və ümumilikdə Cənubi Qafqazda iqtisadi layihələrin və nəqliyyat və infrastruktur sistemlərinin qurulması üçün konkret plan ortaya qoymalıdırlar. Və bu baxımdan məhz bu görüşün çox böyük əhəmiyyəti var. Belə ki, demək, xatırlayırsınızsa, yanvar ayının 11-də hər üç ölkənin dövlət başçılarının Moskvada görüşündə və imzalanan sənədlərdə məhz bu kontekstdə planın ortaya qoyulması üçün artıq konkret olaraq baş nazir müavinlərinin görüşü razılaşdırılmışdı. Və bu görüşdən də əslində belə demək mümkünsə nəqliyyat dəhlizinin xüsusilə Naxçıvanla Azərbaycan arasında olan nəqliyyat dəhlizinin istifadəyə verilməsi, açılması üçün konkret olaraq addımların müəyyən edilməsi bir plan kimi demək təqdim ediləcəkdir. Və bundan sonra artıq konkret proseslər öz axarı ilə davam edəcəkdir. Digər bir xəbərimiz Ermənistanda Paşinyanın istefa tələbi ilə etiraz aksiyalarının keçirilməsinə aiddir. Artıq demək mitinqlər ardıcıl bir müddət davam etdikdən sonra mitinqlər başa çatsa da Ermənistanda siyasi böhran davam eləyir. Hal-hazırda Ermənistan hakimiyyəti özünün mövqeyini qoruyub saxlamaq üçün bütün vasitələrə əl atır. Lakin müxalifət özü də artıq aksiyaların davamlı olmasında israr etsə də lazımı nəticəni ala bilmədiyi üçün müəyyən bir nəfəs alma periodu verdi. Lakin bununla yanaşı Ermənistanın əsasən faktiki müxalifət liderlərinin özləri də yəni liberal və radikallıq revanşistlik baxımından müxtəlif demək cədiyələrə bölünürlər. Məsələn, ən demək revanşist mövqedə Köçəryan Sərkisyan blokunun və sonra demək qoca Manukyanın baş nazir seçilməsi üçün onun atdığı addımlar baxmayaraq öz nəticəsini vermir. Paşinyan isə digər bir müxalifət partiyası Sarkuyanın parlamentdə olan demək deputatlarının ələ alınması yönündə addımlar atmaqdadır. Digər xəbərimiz, demək, Qazaxıstanda Latın əlifbasına keçidlə əlaqədərdir. Baş nazir Asqar Maminin sədrliyi ilə Milli Komissiyanın iclasında Qazaxıstanın 80 il müddətində istifadə etdiyi və 42 hərfdən ibarət olan Kiril əlifbası artıq qərarlaşdırılıb 31 hərfdən ibarət və Qazaxıstan həmin milli demək milli şurasının demək milli komissiyasının hazırladığı yeni latın əlifbasına keçidə başlayır. Nə deyək, yəni bu qardaş türk ölkəsinə də
uğurlar arzuluyuruq. Və beləliklə bizim bu yöndə təqdim etdiyimiz əsas xəbərlər bundan ibarətdir. Həftə ərzində baş verən bütün çalışdıqca bütün əsas olayların mahiyyəti ilə bağlı sizlərə ətraflı məlumat çatdıraq. Növbəti həftələrdə də biz baş verən ən mühüm hadisələrlə bağlı sizə lazımı məlumatları çatdıracağıq. Şəhidlərimizin ruhları qarşısında baş əyirik, yaşasın Azərbaycan. Gələn görüşlərə qədər sağ olun, sağlıqla qalın.